Moskvada Rusiya-Azərbaycan, Cənubi Qafqazın yeni reallıqları şəraitində strateji tərəfdaşlığa nəzər mövzusunda ekspert dialogu keçirildi. Azərbaycan Strateji Consultancy Group və Rusiyanın Şimal-Cənub Politologiya Mərkəzinin təşkilatçılığı ilə keçirilən görüş Rusiyanın ekspert birliyinin aparıcı üzvləri ilə Azərbaycan Respublikasının rəsmi nümayəndələri arasında görüş formatında baş tutdu. Azərbaycan Xarici İşlər Nazirliyinin xüsusi tapşırıqlar üzrə səfiri Elşad İskəndərov və Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin İdarə Heyətinin sədri Fərid Şəfiyev çıxış edərək, gündəmin aktual məsələlərinə, xüsusən postmünaqişə nizamlanmasının siyasi, strateji və humanitar aspektlərinə, həmçinin Rusiya və Azərbaycan regionun yeni geosiyasi reallıqları şəraitində əməkdaşlığına rəsmi başının baxışını təqdim etdilər. Vətən müharibəsi nəticəsində bölgədə yeni reallıq yaranıbdır və bu yeni reallıqdan irəli gələrək bütün beynəlxalq qüvvələr öz fəaliyyətlərini nizamlamalıdırlar, perspektivləri müəyyənləşdirməlidirlər. Bu baxımdan belə bir ehtiyac yaranıbdır ki, Azərbaycanın yaratdığı bu yeni reallıqdan irəli gələn əsas amilləri və bunların sırasında ən əsas əlbəttə ki, keçmiş Dağlıq Qarabağ münaqişəsinin bitməsidir. Beynəlxalq tərəfdaşlara izah etmək, o cümlədən ekspert deməli camiasına bəli bunları izah eləmək bizim üçün çox vacibdir. Rusiyanın ekspert cəmiyyətinin ap havasını, Azərbaycana olan münasibət, hər hansı bir fikir, xüsusən bizim üçün indi hal-hazırda 2-ci Qarabağ müharibəsindən sonra olan Azərbaycanın münasibət gündəmdə duran sualları və problemləri müəyyən etmək. İnteraktiv dialog formasında keçirilən tədbirin gedişatında fikirlər və qiymətləndirmələr dinlənildi. Bir sıra rusiyalı ekspertlərin görüşü mövzusunda, həmçinin strateji və geosiyasi xarakterli aktual çağırışlar və imkanlarla bağlı sualları səsləndirildi. В принципе, мне кажется, что отношения стабильные. Fikrimcə, müxtəlif səviyyələrdə mövcud olan münasibətlərimiz sabitdir. Əlbəttə, siyasi dialoq vacibdir və ən əsası, bizim ölkələrin liderləri arasında inanma, qarşılıqlı anlaşma var. Həmçinin iqtisadi dialoq, biznes münasibətlərimiz və əlbəttə ki, cəmiyyətlərimizin münasibətləri yaxşıdır. İnna mən zəliyyət, çox pəlizənəyə. Встреча, почему? Потому что она проходит очень такой, я бы сказал, искренней обстановке. Zənnimcə çox faydalı görüşdür. Çünki çox səmimi bir formatda keçirildi. Müxtəlif mövqelər ortaya qoyulur. Hətta bir-birini təksib edən mövqelər söylənilir. Amma məqsəd birdir. Gələcəyi müəyyənləşdirmək. Əvvəldə yeni reallıq haqqında məlumat verildi. İndi qarşıda bu yeni reallığı necə davam etdirmək və bu reallığa Azərbaycanın, Ermənistanın və Rusiyanın uyğunlaşması məsələsi dayanır. Çünki bu artıq yeni siyasi üç bucaqdır. И Азербайджана, и, между прочим, Армении тоже, поскольку это вот такой треугольник. Tədbir çərçivəsində Rusiya-Azərbaycan əməkdaşlığının yeni regional və qlobal xarakterli çağırışlar və imkanlar şəraitində möhkəmlənməsinə dair ümumi mövqe qeyd edildi. Həmçinin nəzərə çatdırıldı ki, 2020-ci ilin noyabrında və 2021-ci ilin yanvarında yüksək səviyyədə üçtərəfli bəyanatların imzalanması, nəinki Dağlıq Qarabağda yekun postmünaqişə nizamlanması, həmçinin Cənubi Qafqaz regionunda uzunmüddətli sülh perspektivləri və yeni inteqrasiya dinamikası üçün imkanlar açıb. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya bürosu, Moskva.